Belarus ordusu Ukrayna'ya hücum edəcək. Misyas xəbər verir ki, bu barədə Washington Post Amerika Birləşmiş Ştatlarının rəsmisinə istinadən məlumat yayır. Kiev Independent qəzeti isə Belarusun Ukrayna'ya desantlar göndərəcəyini yazır. Xatırladaq ki, bazar günü Belarus lideri Aleksandr Lukashenko Ukrayna prezidenti Volodymyr Zelenski ilə telefon danışığı zamanı Belarus əsgərlərinin Ukrayna'ya hücum etməyəcəyi ilə bağlı söz verib. Bu barədə məlumatı prezident Zelenski yayır. Qeyd edək ki, artıq bəzi nüfuzlu informasiya agentlikləri Belarus ərazisindən Ukraynaya İskender raketinin atıldığı, həmçinin qonşu ölkəyə məxsus tankların sərhəddi keçdiyi barədə xəbərlər yayır. Sevinç Hüseynova, Heydər Həsənli, Misiyə Dibim.